Həmçinin sualda soruşulur, Ramazan orucundan qalmış qəzaları növbəti Ramazana qədər tutmaq olarmı və yaxud da onun kəffarəsini növbəti Ramazana qədər vermək olarmı? Bəli, necə ki, Ayşə anamızdan, Allah ondan razı olsun, rəvayət olunur ki, Ramazan orucunun qəzasını Şaban ayına qədər, yəni Şaban ayında tutardı. Yəni növbəti Ramazana qədər. Şaban ayı Ramazandan öncəki aydı. Şabana qədər tutardı. İcazəlidir Ramazan ayını. Lakin nə qədər insan tez tuta bilərsə, o qədər tez tutsun, çünki məsuliyyət üzərində qalır. Və üzərində bir borc qalır. Həmçinin kəffarəndə insan nə qədər tezləşdirsə, o qədər yaxşıdır. Lakin icazəli gecikdirməkdə. İhlasla.com saytı tərəfindən təqdim olundu.